Salam əzizləyicilər, hər birinizi xoş gördük. Dünən, yəni mayın 2-sində Ermənistanda avtomobil qəzası baş verib. Avtomobil qəzasında 2 erməni hərbiçisi ölüb. Qəza Ermənistanın Sünük vilayətində baş verib. İnformasiyaya görə hadisə saat 23:40 radələrində olub. Yerevandan İran sərhədinə qədər uzanan avtomagistralın 380-ci kilometrində Toyota Vitz avtomobili KAMAZ markalı yük maşını ilə toqquşub. Toqquşmadan sonra hər iki avtomobil yolun kənarındakı yarğana düşüb. Avtomobildə olan Armen Aqaranyan hadisə yerində keçinib. Onun qardaşı Aqaranyan isə Mehri xəstəxanasına çatdırılsa da həkimlər həyatını xilas edə bilməyib. Hər iki qardaş Ermənistanın hərbi hissələrindən birində müddətdən artıq hərbi qulluqçu kimi xidmət edirdi. İndi etməsin. Kanala abunə olmağı və yeni videolardan dərhal xəbərdar olmaq üçün bildirimləri aktiv etməyi unutmayın. Gözlə